kapatabilir miler? İşte oradan çıkarsan bu tarafa yol var. Ne oluyor? Bu çok hassas bir cihaz. Hem görüntüleme hem ses kaydı var. Hem benim sesi iletir hem oradaki sesi bana. Konuşabiliriz. İlk günde ayın 9'u saat 11'de artık bir 17 yaşında bir kızı kurtardık. Ondan sonra günün sonuna kadar bir aynı binada diğer tarafında bir koca kişiyi bir kurtardık. Bugüne kadar 14 insan kurtardık ki önce inceledim, tespit ettik. Sonra arama girdi. Demeğim şu ki ben inceleme kısmındayım ve benim iş çok mesuliyetli. Günün 24 saati iş yaparırık. Durma yok. Ümit ederiz ki bir cana da daha ulaşırız. Nihayet ki uzun bir aradan sonra alkış seslendi efrimizde ve bu alkış da buradan bizim bütün klas edicilerimize ünvanlansın. Allah sizi var eləsin. Bəli, bütün Türkiye hal-hazırda indi görüntülerde gördüğünüz bizim o kardeşimizden danışır, klas edicimizden danışır, Ceyhun Xəlilov. Xüsusi aparatı sayəsində nə az nə çox, yəni 14 insanı canlı olaraq yerin ən dərin qatlarından xilas etməyə nail olub. Təbrik edirik onu. Qəhrəmandır. Bu dəqiqə o hamının gözündə doğrudan da xilaskardır. Əbəs yerə də onlara xilas edicilər demirlər. Elə bu alqışlarımız qoy nəinki Ceyhuna, Ceyhunun timsalında da buradan ora yollanan, ilk gündən orada olan, növbə ilə çalışan və bütün o mənzərələrin şahidi olan həm canlı olaraq insanları, həm də onların cansız bədənlərini dağıntılar altından xilas edən bütün xilas edicilərimizə eşq olsun. Minnətdarıq hər birinə. Allah onları var eləsin. Və artıq ölənlərin sayı 38.044 nəfərə çatdı. 105.500 nəfər də yaralanıb. Elə hər gün ümiddən danışırıq. Hər gün hansısa o ən son ölən bir o istəyimizdən mi deyim, ümid işığımızdan mı deyim, ondan danışırıq və üzərindən neçə saatlar keçsə belə Allah-u Teala o möcüzəsini bizə görsədir. Yəni, ümid bitib, artıq neçə günə gəldi, çatdı. Neçə gündən sonra ac-acına, susuna, nəfəssiz, oksigensiz və o soyuqda orada bir insan xilas ola bilərmi deyə düşünürük. Amma şükürlər olsun ki, bir can belə olsa, iki can belə olsa, oradan artıq çıxan hər bir nəfəs, hər bir oradan gələn səs bizi bir daha həyata bağlayır, bizə yaşamaq eşqini artırır. Doğrudan da bu həyatda Allah-u Teala'nın möcüzələrinə nə qədər inanmaq lazım olduğunu bizə dönə-dönə sübut edir. Hətta məzarı belə qazılmış, dünəndən bugünə, dünən bir xanım, bugün də bax bu cavan oğlan, məzarları hazır şəkildə valideynləri onların cənazəsinin çıxmağını gözləyirdi. Artık neresi uygun sonra yönlendirecekler. Sahradır. Hiçbir problemi yok. Mustafa Kemal'in abi Kadir'in avcı meşhur kardeşi misin sen? Aynen güzel kardeşim. Kurban olurum ben senin gibi işine. Abi neredesin ama Allah ezir. Bir tane bilecek. Annemler ne yapıyorlar annemler? Hepsi kurtuldu mu Nazlı? Sesi, duyuyor mu seslendirme birazcık da olsa? Abi yoldayım ben. Allah razı olsun. Allah senden bin katı razı olsun kardeşim. Allah seni düşünmesin. Ay çok şükür, çok şükür. Yani valideynleri artık mezar kazıyıp hazır gözlürdüler ki cenaze çıkar çıkmaz günler keçip üzerinden. Bilirsiniz ki
yani o bölgənin özündən pis qoxu alıb bürüyüb və hamı artıq 200 neçə saat 261 saatdan sonra heç kim yəni inanmazdı ki, oradan bax bu gənc qardaşımız canlı çıxmağı bacarar. Özü də şokdadır. Özü də o travmanı yaşayır. Amma yəni görün nə dərəcədə saf bir insandır ki, yəni bu dəqiqə onun vəziyyəti soruşulmalıdır da. Yəni onunla hal-əhval tutulmalıdır, amma o tez anasını soruşur, qardaşını soruşur, hamının necə olduğunu soruşur, çünki şokdadır. Doğrudan şokdadır. Ay, ən azından yəni bu görüntülər rəmzi açmağı bacardı və növbəti bir görüntü. 11 gün sonra, 11 gün sonra xilas olan çəpişlər, quzular. Ay Allah, sənə qurban ol. Bayağı varmış ya. Bayağı varmış, maşallah, maşallah. Maşallah. Analarının səsinə doğru qaçırlar. İçəridə varlar, gəl, sənə gəl. Sən də var, sən də gəl, sən də gəl. Sən də gəl. Çox güman ki, yəni evdə olmayıblar da o quzular. Hə, əziz redaktorumuz. Çox güman ki, hə, o dağıntıların yanında bir təsərrüfat yeri olub, bir yəni onlara baxanlar olub, saxlayanlar olub. 11 gün sonra, yəni sağ salamat, o quzular da bax belə oradan xilas etdilər. Yəni onlar da canlıdır, onlar da bir candır. Və sevinərək valideynlərin yanına qaça-qaça getdilər, yəni analarına qovuşdular. Bəli, ümid edirik ki, o Murat İldırım demişkən, Türkiyənin məşhur aktoru, hər bir şeyi unuda bilərik həyatdır. Amma bu hadisəni, bu faciəni nə qədər ki həyat davam etsə də, üzümüz gülsə də, hər kəs öz işinə qaldığı yerdən davam etsə də, həyat davam edir desək də, əmin olun ki, heç bir şey unudulmur. Hər şey, bax burada, dərinlikdə, özünə bir yer eləyib, heç vaxtda biz o anları ağlımızın ucundan belə yəni silə bilmərik. Nə o fotoları, nə o görüntüləri, nə o cənazəsi ilə qovuşan valideynləri və yaxud da o övladları ki, o dağıntıların yanında artıq yaxınlarının, əzizlərinin, doğmalarının cansız bədənlərinin çıxmağını gözləyirlər saatlardır. Ümidlərini kəsmiş bir vəziyyətdə. Ona görə bu anlar unudulmayacaq. Və yenə deyirəm, ötən gündə söylədim ki, hər şey yenə dəyişiləcək. Hər şey yenə öz qaydasına düşəcək. Çox şükür ki, Türkiyə güclü bir dövlətdir. Türkiyənin Azərbaycan kimi qardaşı var. Və yardım kampaniyalarında özünüz gördünüz. Yardımlar da toplandı və toplanmağa davam edir. Hər şey öz yerini tutacaq. Biz o uşaqları nə o valideynlərini unutdura biləcəyik, nə o valideynlərə itirmiş olduqları, qucağında can verən övladlarını unutdura biləcəyik, nə də özümüz unudacaq. Çox xahiş edirəm, duyarlı bütün vətəndaşlarımızdan. Sosial şəbəkədə kompüter arxası, telefon arxası şirə, pələngə dönən izləyicilər, insanlar. Heç kimi qınamayın. Üzü gülən, bir paylaşım edən birinə tez o şərhləri yazmayın. Ki nə tez unuduldu, nə tez hər şey silindi, yenə deyirəm, heç nə unudulmayacaq. Amma həyat bir təhər davam etməlidir və inşallah ki, davam da edəcək. Bəli, dünən Hatayda zəlzələdən 261 saat sonra və ya qeyd etdiyimiz kimi iki nəfər xilas edildi, görüntülərini də izlədik. Onlardan da biri 33 yaşlı Mustafa Avcı idi. Türkiyənin Səhiyyə Naziri Fəhrəddin Hoca öz Twitter hesabında da Mustafanın tibbi müayinədən sonra ilk videosunu paylaşdı və bu paylaşımlara da bəli, bu paylaşımlara da güvənərək sosial şəbəkələr də bu sevindirici anları təbii ki, yaymağa
aramağa davam etdi. Nazirin sözlərinə görə telefon nömrəsini xatırladığı Kadir adlı yaxınına zəng etdi. Ancaq onun nömrəsini xatırlayırdı da yəni. Kadir ilə Mustafa arasında telefon danışığını əks etdirən görüntülər də sosial mediada maraqla qarşılanıb. Belə ki, Kadirin Mustafanın sağ olduğunu öyrəndikdə göz yaşlarına hakim ola bilməməsi də diqqət çəkib. Biz də bunları sizə təqdim etdik. Və bir daha necə efirimizin əvvəlində alqışları səsləndirdik öz xilas edicilərimizə. Buradan bir də qeyd etmək istəyirəm ki, Fövqəladə Hallar Nazirliyinin çevik xilas etmə qüvvələri qardaş ölkədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılması üçün və artıq o fəsadların bir çoxu aradan qalxdı. Onu da qeyd etmək istəyirəm ki, Kahramanmaraşda xilas etmə axtarış işləri yekunlaşdı, tamamlandı və Hatay bölgəsinə keçiş olundu. Xilas edicilər zəlzələdən ciddi zərər görmüş Kahramanmaraş rayon ərazisində həyata keçirdikləri əməliyyatlar nəticəsində də 53 nəfəri sağ, 741 nəfərin isə cəsədini çıxararaq aidiyyatı üzrə təhvil verdilər. Ətraflı təbii ki, yenə də danışacağıq. Bütün alqışlarımız, ürəyimiz o xilas edicilərimizin yanındadır. Həftə ərzində yanımızda olan bizim dəyərli qonaqlarımız da oldu. Hər birinə də minnətdarlığımızı bildiririk. Onların dilindən çıxan hər bir kəlmə bizim üçün çox önəmli idi və hələ də önəmlidir. Fövqəladə Hallar Nazirliyinin əməkdaşı Mayor Vüsalə Zahirovanı bir daha dəvət etmək istəyirəm studiyamıza. Xoş gəldiniz Vüsalə xanım. Deyirəm, insan övrünü gündən artıq hər bir şeyə yavaş-yavaş yeni üzümüz gülməyə başladı. İçimizdə bir qəhər, üzümüzdə xilas edicilərimizin qürurla izlədiyimiz bax o görüntüləri və xilas olunan insanların sevinci. Bizə artıq məncə qalan budur. Bəli, hər vaxtınız xeyir olsun. Xoş gəldiniz. Düz qeyd edirsiniz. Elə hadisələr var ki, onlar bizim iradəmizə tabi deyillər, amma əlbəttə o acı həmişə bizim ürəyimizdə qalacaq. O insanlar, orada həyatını itirən insanlar hamımız üçün çox acı ilə xatırlayacağımız xatirələrdir. Amma əlbəttə həyat davam edir. Həmişə həyatın qanunu budur. Yəni, xilas edicilər də işlərini davam edir, dövlət də öz işinə davam edir, insan da yaşamını, amma əlbəttə ki, o xatirələr həmişə qəlblərdə yaşayacaqlar. Bəli, bəli, xoş gəldiniz bir daha. İnsan yadına yenə şükür etməyi saldı, şükürlər olsun deməyə başladıq və çox maraqlıdır ki, mən həmişə qeyd edirdim ki, qışı sevmirəm. Deyirdilər ki, adam elə şey deməz də, yəni, hər fəslin də öz gözəlliyi var. Yəni, deyir, yaxşı qarşılanmaz, hər fəsli sevmək lazımdır. Soyuğa ki, dözümüm yoxdur, soyuğa davamlılığım yoxdur deyə və qışda da hamımız özümüzü belə bir az, nə bilim, kövrə hiss edirik deyə qışı heç bir zaman sevmədim uşaqlıqdan bəri. Bu il daha çox sevmədim qışı, amma dediyim sözdən də haradasa utandım. Çünki qışda mən öz üşüməyimi, o soyuğu hiss etməyimi indi yavaş-yavaş unudacam. Çünki insanlar soyuğun nə olduğunu, şaxtanın, qarın, soyuqdan donaraq can verməyin nə olduğunu orada yaşadılar. Ona görə də mənim artıq haqqım yoxdur soyuq haqqında, qış haqqında nəsə danışmağa. Bəli, Seismoloji Xidmət Mərkəzinin şöbə müdürü Vüsalə Rafiq qızı yenə bizimlə bərabərdir. Xoş gəldiniz bir daha Vüsalə xanım. Bilirəm, yavaş-yavaş hər şey öz yerini tutur. Salam, xoş gördük. Necəsiniz? Sağ olun, yaxşı olun. Siz necəsiniz? Mən də sizi salam görürəm, tamaşaçıları salamlayıram. Əksinə demək olar ki, işlərimiz biraz da artıb. Çünki biz indiyə qədər ilkin zəlzələdən sonra ilkin vəziyyətlə bağlı danışırdıq. Amma bilirsiniz ki, bizdə elmi tədqiqatlar aparılır və hazırda, hal-hazırda bu istiqamətdə işlərə başlanılıb. Yəni, Türkiyədə baş verən zəlzələnin səbəbləri, orada seismotektonik vəziyyətdə hansı dəyişikliklər yaratdı, axı orada qırılmalarda müəyyən proseslər gedib, müəyyən qırılmalar yaranır. O dediyiniz şoklar hələ də davam edir, hə? Bəli, avtoşoklar davam edir və o avtoşokların hər biri, hər bir dalga ayrı-ayrılıqda öyrənilir, tədqiq olunur və iyun ayında bizim beynəlxalq konferans olacaq. Ulu Öndərin 100 illiyinə həsr olunmuş və Türkiyə zəlzələsi də orada əsas mövzulardan biri olacaq. Biz artıq bu konferansda 30 ölkənin alimləri iştirak edəcəklər. O alimlərinə də məsləhətləşmələr aparmışıq və əsas mövzulardan biri olacaq. Yəni, işimiz var, daha da biraz genişlənir, amma heç bir sorun yoxdur, türklər demiş, çünki bizdə peşəkar bir komanda çalışır və o komanda onun da öhdəsindən çalışacaqkən yüksək səviyyədə gəlsin. Bu həftə çox yadda qalan və dəyərli
qonaqlarımız oldu. Amma Salih xanım, yəni mən şəxsən sizi tanıdığıma çox-çox şadam. Çox təşəkkür edirəm. Çünki o qədər artıq güvəniləsi insanların sayı o qədər azdır ki, qarşında olan insanın hər o deyir iki dodağın arasından çıxan sözə inanmaq da böyük bir deyir, o, fərasət tələb edir. Bax, siz o insanlardansınız ki, biz sizə inanırıq. Çox təşəkkür edirəm. Biz çalışdıq ki, bu mərhələdə həm türk qardaşlarımızın belə deyək, dərdlərinə şərik olaq. Bundan paralel də öz işimizi davam elətdirək. Çünki insanlarımız arasında çox böyük narahatçılıqlar var idi, təşviş var idi. Yaranmış vəziyyətdə su istifadə etməyə çalışanlar var idi. Yəni, bütün bunların hamısının qarşısını almaq üçün bütün potensialımızı biz sərf elədik və bu bizim borcumuzdur, həm dövlətimiz, həm xalqımız qarşısında, həm də ki, Azərbaycan cəmiyyəti bildi ki, Azərbaycan seismoloqları yəni necə işləyirlər və məlumatlar necə çatdırılır və Allaha şükür ki, bugünə qədər də biz ilk gündən demişdik ki, oradakı zəlzələrin bizdəki ocaqlara təsiri yoxdur, bugün də görürük ki, yoxdur, narahatçılığa, qorxuya əsas yoxdur və biz 24 saat işimizin başındayıq. Gürür duyuruq sizinlə. Çox sağ olun, çox təşəkkür edirəm. Bəyəcə biz xilas edicilərimizə o alqışları səsləndirdik. Məncə bugün artıq bu işə daha çox məsuliyyəti artan, bəli, hər iki qurumu da bir daha alqışlayırıq. Eşq olsun sizə. Mən də çox təşəkkür edirəm. Çünki Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri əsl qəhrəmanlıq göstərdilər. Yadınızdadırsa, mən sizin birinci verilişinizdə, bu üçüncü dəfədir mən sizdə qonaq oluram. Demişdim ki, belə vəziyyətlərdə, belə vəziyyətlərdə elə sahələrin insanları var ki, onlar öz soyuqqanlılıqlarını qorumalıdırlar. O demək deyil ki, biz o hadisələrdən təsirlənmirik. Bizim kədərimiz daha böyükdür. Çünki hər kəsdən əvvəl orada nə baş verdiyini biz bilmişdik. Seismoloqlar bilmişdi. Fövqəladədə çalışan insanlar bilmişdi. Amma həmin vəziyyətlərdə vəziyyətdən daha tez çıxış yolu tapılmalıdır. Biraz soyuqqanlı yanaşılmalıdır ki, işini yerinə yetirəndə mümkün qədər az itkilər olsun, səhvlərə yol verilməsin. Və ən əsasında bizim xilasedicilərimiz orada böyük bir qəhrəmanlıq göstərdilər. Eşq olsun hər birinə. Xoş gəldiniz bir daha Salih xanım. Və ən əsası da oydu ki, bizim daxilimizdəki təşvişi Salih xanımın sayəsində biz azalda bildik, gün və gün azaltdıq. Mən təşəkkür edirəm dəyərli sponsorlarımıza. Onlar da bizə dəstəkdilər, onlar da yanımızdadılar və mən əminəm ki, bütün baş verənlərdən əlbəttə ki, onlar da bizim qədər üzülürlər. Şəhla Həmidova, xoş gəldiniz. Xoş gününüzə gəlim inşallah. Son bu bir həftədir ki, oxunan bütün mahnılar o qədər o kadrlarla, şəkillərlə, fotolarla üst-üstə düşür ki. Bir valideyn kimi biz sizi dəvət etdik bugün. Bir ana kimi dəvət etdik. Və bu yaşananların da hər birimizə necə böyük təsir olduğunu bayaq da qeyd etdim. Düzələcəyik. Yenə həyat davam edir. Amma bu o demək deyil ki, biz baş verənləri unudacaq. Yəni, unutmaq qeyri-mümkündür. Yəni, istəsək belə unuda bilmərik. Həm o fotoları, həm o görüntüləri, həm o körpələri heç özləri belə unutmayacaqlar. Yəni, o xilas olunan uşaqlar üçün də həyat davam eləyəcək. Bəlkə də Allah Taala onlara o qədər gözəl bir gələcək bəxş eləyəcək ki. Aman hər şeyə çarədir Zümrüt xanım. Yəni, yenə də deyirəm, təbii ki, o insanlar böyük itkilər yaşadılar. Zəlzələdə tamamilə ailəsini itirən insanlar oldu, valideynini itirən uşaqlar oldu. Bütün bir nəsillər yox oldu. Bəli, bəli. Çünki elə apartmanlar var ki, ora nəsillikcə köçmüşdülər, almışdılar. Amma zaman hər şeyin çarəsidir və türk xalqı çox qüdrətli xalqdır. Yəni, mən sizə keçən dəfə də dedim, 99-cu ildə İzmit zəlzələsi olmuşdu. Orada da böyük itkilər olmuşdu. 18 mindən çox insan həyatını itirmişdi həmin zəlzələdə və ətraf şəhərlər darmadağın olmuşdu. Yəni, dağıntıya məruz qalmışdı. Böyük dağıntılar var idi. Amma türk xalqı biz elə 2 gün əvvəl gördünüz ki, onlar telemarafon da keçirdilər. Bütün türk xalqı, bütün sənətçiləri, tanınmış simaları hamısı bir araya gəldi. Yəni, türkün qüdrəti oradadır. Türkün böyüklüyü oradadır ki, olan fəlakəti də, sevinci də, ağrını da hər şeyi açıq alınla qarşılaya bilir və onun altından qalxa bilir. Yəni, bunun da altından qalxılacaq. Təbii ki, insanların ürəklərində qalacaq. İnsan heç vaxt həyatda heç nəyi unutmur. Heç birimiz unutmuruq. Onlar da bizi kimi. Amma zaman hər şeyə məlhəmdir.
zamanla herkes ayağa kalkacak. Yine de deyirəm, Allah o hayatını itirənlere rahmet eylesin, yaralılara şefa versin. Bəli. O uşaqlara hiç olmasa bundan sonraki hayatlarını hoş geçmeye nesip eylesin. Yani o uşaqların sahibi Türkiye dövlətidir. Türkiye dövləti qüdrətli dövlətdir. Ve öz çocuklarına sahib çıxır her zaman. O çocuklara da sahib çıxacaq. Ama bu insanlar belə deyək, bu zəlzələ qurbanları, onların da ki, artıq məkanı göylərdədir. Allah hamısının ruhunu şad eləsin. Bəli, qalanlar, xilas olanlar isə bundan sonra çətin bir mərhələsində onları gözləyir. Həm o psixoloji vəziyyəti düzəltmək, həm alışmaq. Adicə böyük insanlar belə görürük ki, oradan xilas olunanlar, canlı çıxanlar nə qədər o travmanı yaşayırlar. Yəni o qadının travmasını məsələ mən heç vaxt unutmayacağım. Bizim xilas ediciləri görür. Baxır ki, fərqli nəsə bir dildə danışırlar öz aralarında. Deyir, hə, mən öldüm, başqa yerə gəlmişəm, siz kimsiz? Elə bilir ki, artıq ölüb başqa bir dünyadadır və onu xariciler, mən bilim, başqa bir dünyanın adamları qarşılırlar orada. Ama yani o şoktan çıkandan sonra çok güman ki özü de halına sevinecek ki o kadar ölenlerden sonra dağıntının altından sağ-salamat o kadın bir adaptasiya dövrü var. O adaptasiya dövrünü tabii ki o insanlar hamısı keçməlidir. Orada zəlzələni görən insanlar psixoloji qorxu keçirdiler, travma keçirdiler. Yani ki herkes qorxdu. Bir de qala ki o zəlzələ zamanı dağıntı altında qalsın, sonradan oradan həyata xilas olunsun. Elbette ki, o büyük bir psixoloji travmalar yaşayıb o insanlar. O zamanla yəqin ki, psixologlar onlarla məşğul olacaq və onların bir adaptasiya dövrü olmalıdır. O dövrü keçəndən sonra onlar da normal həyata dönəcəklər. İnşallah, inşallah. Bu bizim xilas edicilərimizə də əslində aiddir. Məsələn, indi Kahramanmaraşda son məlumatlar biz sizdən almaq istəyirik. Kahramanmaraşda iş yekunlaşdı. Keçdilər Hatay'a. Halbuki en çok dağıntı Hatay'daydı ve çok da yakınlaşa bilmirdi oradaki dağıntılarım. Yakınlaşdı demek olmaz. Sadece işlerin hacmine göre artık Kahramanmaraş'tan bir grup Azerbaycan xilas edicisi Hatay'a gönderilmişti. Ama hala bayağı da siz gelirdiniz ama Kahramanmaraş'ta işler yakınlaşdı demek olmaz. Ve ne vaxt olacak? O son nöqtəni ne vaxt biləcək? Yok, siz çıxdılar oradan. Bir siz onu indi dəqiq demək əlbəttə mümkün deyil. Yəni Azərbaycan xilasi, istər Azərbaycan xilasi, ümumiyyətlə xilasi axtarış əməliyyatları son cəsədlərin axtarılıb tapılıb, yəni müvafiq qayda təhvil verilməsinə qədər davam edəcək. Yəni son göstərişlərə qədər. Yəni artıq ümidlər yoxdur, orada sağ insan yoxdur deyib orada axtarış əməliyyatları dayandırılmır əlbəttə ki. Yəni can. Aha, onlar gediblər. Görüntünü verək. Bəli. Yaponiyadan, Taylanddan, Çin, sonra Haradordan, Yunanistan. Aslında. Yunanistan'ın bir grupu xilas edicilər artık grup şeklinde bəli, vətənlərinə bəzən, geri döndülər. Bəzən dönüblər, bəli. Ama dünya təcrübəsində, özür istəyirəm, belə bir məsələ var ki, adətən zəlzələlər olanda beynəlxalq qəbul olmuş xilas edicilərin fəaliyyət dövrü 10 gün, 2 həftə aralığında olur. Və ona görə də bəzi ölkələr, hansı ölkələr ki, onlar dəstək üçün gəlmişdilər, onların bəzilərinin xilas ediciləri getdilər, düzdür. Yəni bu məlumatlar var. Amma zaten Türkiyə bizim elə özümüz kimidir, Azərbaycanda. Cənab Prezident dediyi kimi, Türkiyə, Azərbaycan bir yumruq, bir ürək, bir candır. Yəni bizim xilas edicilərimiz təbii ki, o problemlər son nöqtəsi qoyulana qədər orada qalacaqlar. Yəni Azərbaycan xilas edicisi nə Yaponiyadan gələn, nə Amerikadan gələn, nə Rusiyadan gələn xilas edici deyil. Onların elə işlərində də o görünürdü. Yəni ki, onlar özləri də həyatlarını risk altına qoyublar. Mən də baxmışam, bəzi kadrlara görmüşəm. Təbii ki, həmkarım məndən daha çox məlumatlıdır. Çünki birbaşa əlaqədədir və onların əməkdaşları orada çalışır. Yenə də deyirəm, kənardan gələn xilas edici ilə Azərbaycan xilas edici eyni deyil. O orada öz qardaşını qutarır. Missiyadan başqa öz qardaşını qutarır. Yəni bu məsələ var. Çıxmasın. O fərqi bilirsinizmi mən hansı görüntüdə hiss etdim? Fransadan gələn xilas edici bir dəstə ancaq məsələn TikTok səhifəsində mən çox o videolarda çox şeyin şahidi oluram. Sadəcə olaraq biz Azərbaycanlı olaraq hər işə biraz fərqli yanaşırıq axı. Emosionallığımızı o qədər irəli sürürük ki. Məsələn, orada Fransanın xilas ediciləri ancaq şikayət etdilər bəzi məqamlarda. Ki biz burada işləyə bilmirik, vətəndaşlar imkan vermir, çox ağırdır, bunu edə bilmədik, onu edə bilmədik və s. Amma hələ biz özümüzünkülərdən nə bir şikayət eşitdik, nə bir nə bilim, geri çəkilmə eşitdik, hər şeyin üzərinə getdilər. Və ya biz o kadrlarda da təqdim etdik, göstərdik ki, o xüsusi cihazla
Ya o cihazla həm yerin altını dinləyirlər, həm üstünü dinləyirlər, həm öz səslərini ora çatdıra bilirlər. Yəni son ana kimi mən əminəm ki, orada bizimkilər, öz qəhrəmanlarımız sağ olsunlar, son ana kimi orada çalışıb vuruşacaqlar. Mən yəni keçən il sizlərə sizin belə qeyd eləmişdim. Yəni Azərbaycan xasiyyətçiləri hər zaman öz peşəkarlığına, öz psixoloji hazırlıqlarına və həmçinin öz insani keyfiyyətlərinə görə doğrudan yüksək səviyyəli insanlardır və onlar seçilirlər. Və bugün Türkiyənin zəlzələ baş vermiş bölgəsində fəaliyyət göstərən xilasetmə dəstələri arasında biz əminliklə deyə bilərik ki, ən peşəkar dəstələrdən biri də məhz Azərbaycan xilasediciləridir. Amma Azərbaycan xilasedicisini xüsusi eləyən, yəni Azərbaycan xilasedicisini bugün orada fərqli eləyən həm də onun öz qardaşının yardımına getməsidir. Yəni o tamam başqa bir şeydir. Yəni onlar orada, mən keçən dəfə də qeyd etmişəm bu sivirsdə, onlar orada hansısa başqa bir ölkədəki kimi deyilməz, öz ölkələrindəki kimi çalışırlar. Və bugün Azərbaycan xilasetmə heyəti orada çalışan ən böyük sayılı, ən böyük tərkiblə də belə deyək, hər tərəfli, hər işdə iştirak edən, bəlkə də yeganə kənar ölkədən gəlmiş xilasetmə xidmətidir. Bugün Azərbaycanın Respublikası Fövqəladə Hallar Nazirliyinin, Cənab Prezidentin tapşırığı ilə ora 760 nəfərdən ibarət olan xilasetmə və tip xidmət heyəti göndərilib. Yəni bugün onlar hamı oradadılar. Düzdür, böyük heyətə əsasən ən böyük zərər çəkmiş Kahramanmaraş bölgəsində fəaliyyət göstərirlər. Amma bugün artıq işlərin həcminin azalması və ehtiyac, əlbəttə bu Türkiyə tərəfindən yaradılmış qərargahdan göndərilən yönəltmə, belə də idarə etmələrə uyğun olaraq bugün artıq onlar Hataya da yardıma gediblər. Düzdür, canlı insanların çıxarılması ümidləri əlbəttə möcüzələrə baş verir, amma əlbəttə azalır. Yəni məntiq var, biz bilirik ki, ümidlər azalır, amma o dağıntılar altında qalmış cəsədlər də yəni bizim üçün əlbəttə hər bir qiymət, yəni orada onların yiyəsinə təhvil verilməlidir. Onlar çıxarılıb, onlar müvafiq qaydada təhvil verilməlidir və bugün 110 nəfərdən ibarət artıq 110 nəfərdən də çox heyət həm də xilasetmə vasitələri və xüsusi təlim görmüş itlərlə birlikdə Kahramanmaraş bölgəsindən Hataya göndərilmişdir. Azərbaycan xilasediciləri, yəni Azərbaycan Fövqəladə Hallar Nazirliyinin qüvvələri həm də orada tibbi xidmət göstərirlər. Yəqin ki, mətbuatdan da sizə məlumdur. Fövqəladə Hallar Nazirliyinin bugün orada iki mobil səhra hospitalı fəaliyyət göstərir və o səhra hospitalları ən ağır səhra şəraitində belə ən ağır xəstələrə yardım göstərmək üçün bütün tibbi ləvazimatlar və dərman ləvazimatları ilə təchiz olunublar. Bu günə qədər həmin səhra hospitallarında 729 nəfər insana ən yüksək səviyyədə tibbi xidmət göstərilib. Və səhra hospitallarının, yenə qeyd edirəm, bütün tibbi ləvazimatı və dərman ləvazimatı Azərbaycan tərəfindən təchiz olunur. Bundan əlavə humanitar yardımlar göndərilib. Ümumiyyətlə, bugünə qədər Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin tapşırığına uyğun olaraq 10 təyyarə və 3 avtomobil karvanından ibarət olan xilasetmə qüvvələri və humanitar yardım göndərilib Kahramanmaraş bölgəsinə və həmin humanitar yardımlar içərisində xüsusilə biz orada zəlzələdən zərər çəkmiş insanların məskunlaşması üçün göndərilmiş çadırlar qeyd eləmək istəyirik. Bugünə qədər ora 2630 çadır göndərilib. Azərbaycan xilasediciləri həm də o çadırların qurulaşdırılıb, o zərər çəkmiş insanların orada yerləşdirilməsi işində də iştirak edirlər. Belə ki, artıq onlar iki şəhərcilik qurub, çadır şəhərcilik qururaraq həmin zərər çəkmişlərə təqdim ediblər. 130 çadırdan ibarət olan bir şəhərci Kahramanmaraş bölgəsinin stadionunda salınıb, 300 çadırdan ibarət olan bir şəhərci isə Kahramanmaraşda yerləşən Sütçü İmam Universitetinin həyətində salınıb. Və o şəhərciklərdə orada yaşayan insanlar üçün hətta sizə deyim ki, ibadət yerləri də, uşaqlar üçün oyun sahələri də nəzərə alınıb. Yəni onlar da salınıb ki, insanlar orada bəzidə bu ağır günləri hardasa biraz yüngül şəraitdə keçirə bilsinlər. Bundan əlavə göndərilən humanitar yardımlar arasında 4 mobil səhra mətbəxi də var idi. Və həmin səhra mətbəxləri bugün həmin çadır şəhərciklərində o zəlzələdən zərər çəkmiş insanların qida təminatının iştirak, yəni qidasının təmin olunmasında da iştirak edirlər. Yəni kim nə deyir desin? İstəyir dünya xalqları da küssün, incisin, nə edirlər, etsinlər yəni. Bizə çatan olmaz. Valla. Bizdə olan ürək, bizdə olan hissiyat, bizdə olan duyğusallıq, cana yanmaq və fərqi yoxdur. Yəni, fərqi yoxdur. Yəni, Türk qardaşlarımız bizim özümüzünkülərdir, biz birik.
Amma əcnəbi belə olsa, dünyanın harasında olursa olaq, yəni biz biraz hər şeyə başqa cür yanaşırıq. Texniki yanaşmırıq, biz ürəklə yanaşırıq, biz can veririk. Biz doğrudan da insanlara o canımızı verməyə belə hazır olan bir millətik. Azərbaycan xalqı dünyanın humanist xalqıdır. Doğrudan da fəxr edirəm ki, mən Azərbaycanlıyam. Bax, o cümlənin hər an, hər saniyə gördüyünüz yeri var. Stadionda salmış çadırlarda hal-hazırda ekranda göstərək, xahiş edirəm. Bu stadion, Kahramanmaraş bölgəsinin stadionda salmış çadır şərcidir. Orada qızdırıcılar da göndərilib, 909 ədəd qızdırıcı da göndərilib. Yəni, mövcud hava şəraitini nəzərə alaraq. Bəli, bəli. Ən çox lazım olan yardım da məhz qızdırıcılar idi. Adiyallar göndərilib 1500-ə qədər. Yəni, üzülüklə adiyallarla bir isti geyim göndərilib, 8000 ədəd isti geyim. İsti yeməklər. Bəli, isti yeməklər, qıda təminatı. Bəli, orada mobil, qeyd elədiyim kimi əvvəl, mobil səhra mətbəxləri göndərilib. Və Azərbaycan xilas edici həm orada xidmət göstərirlər, həm qıda təminatını həyata keçirirlər. Əgər icazə verirsəniz, onda qeyd edərəm ki, qıda təminatı da Azərbaycan tərəfindən göndərilir. Bu da insanların Azərbaycan dövlətinə, Azərbaycan Respublikasının başçısı Cənab İlham Əliyevə təşəkkürləridir. Onlar, yəni, türkələr də yaxşı bilirlər ki, Azərbaycan türkələri deyək də, onların həmişə yanındadırlar. Amma bu bir də bir siz, problem ümumiyyətlə insan üçündür, insan cəmiyyəti üçün, dövlət üçündür. Və insan o vaxt tanınır ki, o problemi necə həll edir, o problemə münasibəti ilə tanınır insan. Yəni, insanı insan eləyən o içindəki ləyaqəti, iradəsi, mərhəmətidir. Və problem həmişə olacaq. Bu nə birinci deyil, nə sonuncu deyil. Yəni, biz daim yaşayacaq, amma bizi insan eləyən o problemə münasibətimizdir və o zaman davranacaq, davran etdiyimiz hərəkətlərdir. Azərbaycan xilas edicilərinin Kahramanmaraş bölgəsində qərargaha fəaliyyət göstərir, AFAD-ın həyətində ilə. AFAD-ın təlim-tədris mərkəzi var. AFAD bildiyiniz kimi Türkiyənin Daxili İşlər Nazirliyinin Fəlakət və Fövqəladə Halların İdarə Edilməsi Mərkəzi. Bugünlərdə biz onu AFAD kimi tanıyırıq. Orada təlim-tədris mərkəzinin həyətində Kahramanmaraşda Fövqəladə Halların Nazirliyinin də qərargahı var. Əgər yeri gəlmişkən, onu da qeyd edirəm ki, bu işlərin idarə olunması elə həmin qərargahdan həyata keçirilir. Vaxtı-vaxtında həmin qərargahda görüşlər keçirilir. Artıq əldə olmuş nəticələr, qarşıda durulan məqsədlər, bundan sonra nə oluna bilər, həm müzakirə edilir, həm də Türkiyə tərəfindən onlar fikir mübadiləsi şəraitində əlbəttə ki, müəyyən olunur. Və Azərbaycan xilas edicilər 24 saat ərzində xidmət göstərirlər, yəni növbəli şəkildə. Amma inandırım sizi ki, onlar üçün növbə də gözləmirlər. Biz əminik ki, onlar bəli, hər fiziki imkanları olduqca hər biri yəni, əməliyyatlarda iştirak edirlər. Var olasınız. Və bir də onu da qeyd edim ki, xilas edicilərin orada rahat fəaliyyət göstərməsi və bu axtarış xilas etmə əməliyyatının səmərəli keçməsi üçün Azərbaycan tərəfi xilas edicilər bütün xilas etmə təchizatları, ləvazimatları ilə də təchiz edib. Bayaq da adını çəkdim. Həm də xüsusi riskli xilas etmə xidmətinin təlim görmüş 8 baş iti də onlarla birlikdə göndərilib. Həm də bütün cür, yəni xilas edicinin ehtiyacı ola bilən hər şey göndərilib. Əlbəttə xilas edicilərin orada yaşamı da nəzərə alınıb. Yəni onların da orada rahat yaşama, belə deyək, rahat nə dərəcədə rahat deyə bilərsə, yəni yaşaması yəni, üçün, ən azından indiki vəziyyətdə özlərini yəni, toparlamaq üçün, yəni, bu vəziyyətdən çıxmaq üçün. Fəaliyyətlərini həyata keçirə bilmək üçün, təminatları üçün Azərbaycan dövlət tərəfindən hər cür təminat ora göndərilmişdir. Bəli, elə ilk günlərdən də buradan qalxan o yardım maşınları, gənclərimizin, böyüklərin müəyyən o yerlərdə toplaşmağı mənə müharibə dövrümüzü də bir qədər xatırlatdı. Mən heç siz ilk günlər necə bir olmağı bacarırıq biz. Biz ilk saatlar deyərdik hətta. Yəni, heç bir şübhəsiz, düzdür, bizim acı təcrübələrimiz də var. Yəni, bu birinci hal deyildi ki, Azərbaycan belə dağıntılar altında olan Türk qardaşlarımızın xilas olmasına cəlb olmuşdu Azərbaycan xilas ediciləri. 2011-ci ildə də biz belə bir acı təcrübə yaşamışdıq, yəni Van zəlzələsi vaxtı. Və sizə onu deyim ki, Van zəlzələsi vaxtı heç Türkiyə dövləti belə beynəlxalq yardım üçün heç müraciət eləməmişdi. Azərbaycan xilas edici artıq oradaydılar. Yəni, heç o müraciəti, o ehtiyacın olub-olmadı. Yəni, qardaş olsa da, yəni, niyə müraciət etsin ki? Yəni, qardaş bilir qardaşın dərdini, tez çatır ona, imdadına yetişir. Qardaşın borcu yoxdur, Türklərin belə bir sözü var. Borcu heç bir şəkildə borc deyil. Ona görə də, özür istəyirəm, yəni, bu Azərbaycan dövlətinin orada elədiklərini Türklər ona görə tam normal qəbul edirlər, sanki bu belə də olmalıdır. Çünki ona görə belədir ki, yenə də deyirəm, Türkiyə biz Azərbaycanlılar üçün
ikinci bir vətəndir də, yəni ki o üzü də vətəndir, bu üzü də vətəndir. Yəni biz orada özümüzü necə rahat hiss edirik? Onlar da bizim yanımızda özlərini belə rahat hiss edirlər. Və Azərbaycan dövlətinin orada elədiyi hər bir şey onlar üçün normaldır. Çünki onlar onu öz dövlətlərinin dəstəyi kimi hiss edirlər. Bizim ulu öndərimiz boş yerə deməmişdi ki, bir millət iki dövlət. Hı. Yəni həmin o deyilənlər, o tarixi şəxsiyyətlərin dediyi böyük sözlər hamısı zamanın sınağından çıxır. Deyilir. Sarqamış döyüşləri olmuşdu o vaxt Rusiya ilə Türkiyə arasında. Ruslar o vaxt 12 min türk əskərini əsir götürmüşdülər və gətirmişdilər Azərbaycana. Onların bir hissəsi Narıngin adasına sürgün olunmuşdu, bir hissəsi ölmüşdü xəstəlikdən filandan. Amma onların bir hissəsini bizim Hacı Zeynalabdin Tağıyev qoruya bilmişdi. Onların bir hissəsinin, həmin o əskərlərin uşaqlarını qorumuşdular. Qafqaz İslam ordusu gələndə Azərbaycanı xilas eləməyə baxmayaraq ki, həmin dövrdə Türkiyə özü də tarixi bir dönəmdən keçirdi. Həmin orduda gələn əskər, o əvvəlki müharibələr vaxtı itkin düşmüş oğlu gətirilib Gəncədə böyüdülmüşdü. O uşağı görmüşdü, ata gəlib öz balasını tapmışdı. Yəni bu Türkiyə-Azərbaycan qardaşlığı dünəndən yaxud bugündən başlamır. Bu bizim tariximiz, bir kökümüz, bir, yəni yenə də deyirəm, dövlətimiz ikidir. Amma milləti olaraq millət biz bilirik, Türk millətiyik və bizim Mərkəzi Asiyada da qardaşlarımız var. Özbəkistan, Qazaxıstan, bunlar hamısı Türk toplumlarıdır, Türk millətidir. Təbii ki, Azərbaycan daha belə deyək, geniş yanaşır hər şeyə və yenə də deyirəm, Atatürk dediyi kimi o demişdi ki, Azərbaycanın sevinci bizim sevincimiz, Azərbaycanın kədəri bizim kədərimizdir. Bugün Türkiyənin kədəri bizim kədərimizdir. Bunu bizim ölkənin başçısından ən belə deyək, sadə insanımıza qədər. Hər kəs öz davranışınla, öz dediyi sözlərlə, yəni ki, öz sevgisini, kədərini, münasibətini göstərməklə tam ortaya qoydu. Yəni, bu bütün dünya bir dərsdir. Ki, millət necə olur? Bir millətin qüdrəti nə deməkdir? Türk milləti budur. Bəli, və hər şeydə hazırlıqlı olmaq lazımdır. Biz müharibə görmüş bir millətik və ümumiyyətlə itkinin nə olduğunu bilən insanlarıq. Heç bir şeyi də unutmuruq. Bayaq dediyim kimi, davam edirik həyatımıza. Amma hər şey həm tariximizdə silinməz iz qoyur, həm də ki, bax, bu ürəkdə yığıla-yığıla özünə bir yer eləyir. Amma valideynlərin, Şəhlə xanım, iki kəlmə də sizdən eşitmək istəyərdim. Çünki sonra mən biraz da zəlzələ haqqında istəyirəm söz açım ki, bu həftəni məhz faydalı bilgilərlə və sözlərlə tamamlayaq. Valideyn, bir ana ya bu acılara dözür, amma yenə də özündə yaşamaq üçün bir güc tapır. Valla, axır bu bir həftədə mənim gördüyüm səhnələrdən sonra gəldiyim qənaətim. Yəni, əvvəlindən də həmişə onu fikirləşirdim, tam olaraq deyim. Allah heç bir övladı valideynsiz qoymasın. Amma və övladın da ölümünü valideynə göstərməsin. Allah heç bir ananı övladı ilə sınağa çəkməz. Ana yaşayır. Orada çox qadrlar vardı ki, ana oturub balalar yoxdur. O illər də keçsə, nə bilim, nələr də dünyanı da siz aparıb o xanıma, o ataya bağışlasanız da onun gözündə o bir heçdir. Əlbəttə ki. Mən Allahdan həmişə arzu edirəm ki, kaş balalara heç nə olmasın. Öləcək sanalar olsun, atalar olsun. Mən öz payıma deyirəm. Amma balalara Allah qıymasın. Yəni, o ata ki, bilir qızı ölüb, əlini buraxmır. Çox acıdır. Büyündən sonra siz ona nəyi də versəz, nəyi nəsəz də boşdur onun üçün. Qutardı, bitdi. Onun bütün həyatı, bütün ömrünün mənası, sevinci, arzuları, hamısı övladla bağlıydı da, yəni istər ana, istər ata, heç fərqi yoxdur. Bundan sonra o ancaq yaşamaq xatirinə bəlkə də yaşayacaq, nəfəs alacaq. Bizim bir çox şəhid analarımızı danışdıranda heç qulaq asmışsınızmı ki, mən çoxuna o sözü oxuyanda elə bil ki, dünyam qarışır. Deyir, hər gün sənə daha yaxınlaşacam deyə, mən ona sevinərək yaşayıram. Yəni, əlində deyil, bu özünü öldürə bilmir. Dəhşət. Amma ona bir tərəfindən şükür eləyir ki, zaman keçdikcə artıq
ölümə tərəf gedirəm də. Yəni səndən qovuşacağam. Ona sevinir. İndi o valideynlərini hesablayın ki, gecə yatdı, səhər yoxdur. Və sən durursan, Allah heç kimə nəsib eləməsin. Başına gələnlər də Allah dünyanın səbrini versin, çünki çox ağır şeydir. Həyatın ən acı tərəflərini gördük biz oradan da. Biz danışanda belə boğuluruq. İndi onu yaşayan görün nələr çəkir. Bəli, bəli, bəli. Və şükür eləməyə bacarsın, insanlara bir dərs olsun, bir dünya mənim deyib dörd əlli yaxşanlar, nə bilim, buradan o olmasa ölərəm, bu olmasa ölərəm deyib gecəni, gündüzünü qara eləyənlər. Valla hamısı fanidir, hamısı boşdur. Övladlarınız salamatsa sevinin, əzizləriniz salamatsa sevinin. Bir tikə çörək tapıb yeməyə gücünüz çatırsa, fərqi yoxdur, kirədə olasınız, öz eviniz olsun. Artıq heç nəyin, inanın ki, kiminsə, heç nəyin bir önəmi yoxdur. Möhtaclığında deyilsizsə, rahat nəfəs ala bilirsiniz, ona sevinin. Valla dünya mal dünyada qalır. Kimə qaldı? Bax, elə hər şeydə o dağıntılar, elə bil ki, hər şeyi açıq aydın görsətdi. Əzizinin, doğmanın bir gecədə yox olmağını, valideynin bir gecədə yox olmağını, bəlkə də aylardır, bəlkə də illərdir pul yığan insanların o daxıllarının paramparça olmağını, pullarının ortada sovrulmağını və yaxud da nə bilim, bəlkə də aldığım baxalı bir qonaq otağı dəsti. Bax, onu belə çəkib göstərmişdilər ki, ora sıxışıb qalıb və ev yiyəsi də onun arasında qalıb. Yəni, hər şey açıq aydın bizə görsətdi. Övladı bucağında can verən valideyn, qolunu kəsib uşağını oradan çıxardan ata, can verdi sonra o atada. Orada bir epizoda mən baxdım, ev yiyəsi əvvəl biraz bundan qabaq evdən çıxardıb ki, sən az verirsən pulu, bir neçə ev ol. Həmən çıxan adam da gedib ucuz qiymətə bir ev tapıb, amma yerdən də bizim həyət evi tipində. Bu ərəfədə bu zəlzələ baş verib. Həmən ev yiyəsinin öz evləri də dağılıb, ailəsi də yox olub. Həmən ev yiyəsi özü gedib çıxartdığı insanın evində gecə ondan bir yerdə qaldırmış. Bəli, bəli. Dərsdir bu. Hər üzünü, hər dərsi bizə görsətdi. Filmlərdə görürdük, oradan baxırdıq, bəlkə də haradasa düşünürdük, amma yəni bundan gerçək və bundan açıq aydın da Allah Taala bizə hansı dərsi versin. Qısaradan sonra qayıdırıq. Təşəkkür edirik Şəhla xanım. Bəli, ruhumuz necə üşüyür, onu indi biz özümüz bilirik və hər kəs daxilində baş verən bütün o duyğu qarışıqlığı, bütün hisslərinin qarışıqlığı, hər kəs əlbəttə ki, özünə cavab deyirdi və hamımız da insan olaraq qəlbimizin ən dərin yerində yaşanan bax bu faciəni də saxladıq yəni. Və heç bir zaman da unutmayacaq. Və aldığımız ən böyük dərslərdən biri də nələr oldu? Bəlkə də bugünə kimi bax belə bukletləri görüb yanından düz keçirdik. Düşünürdük ki, zəlzələ zamanı nəyi necə edə bilərik, nəyi niyə bilərik? Əşi, zəlzələdir də, olanda olacaq düşünərdik. Və yaxud da zəlzələnin bu qədər dağıdıcı tərəflərini göz önünə gətirməzdik. Amma indən sonra mən inanıram və əminəm ki, hamımızın qorxduğu təbii fəlakətlərdən, faciələrdən də biri, bax, bu zəlzələ olacaq. Müsalih xanım, sizə bir kompliment edərək başlamaq istəyirəm söhbətə. Bəxda qalb, çox gözəl, bugün belə biraz özəl-gözəl görünürsünüz. Təşəkkür edirəm. Mən sadəcə istədim ki, insanlarımıza təkcə sözlə yox, həm də ki, özlərini toparlamaq üçün bu psixoloji amil məsələsi. Bəli ki, biz yenə də deyirəm, çox gərgin qrafikdə çalışırıq. İndi bəlkə də görüntüdə mənim o qədər çalışdığım təsəvvürü yaranmır. Amma mən demək olar ki, bu gecə 3 saat yatmışam. Yəni, bunu biləsiniz. Çünki insanlarımızın qarşısına çıxanda onlara inam yaratmaq lazımdır. Həm sözünlə, həm görüntüylə, həm davranışınla və hansı ki biz hamımız dövlət qurumlarını təmsil edən nümayəndələrik. Yəni ki, o qurumların siması olaraq tanınırıq cəmiyyətdə və cəmiyyətə də mesajları ötürəndə elə ötürməliyik ki, insanlarımız özlərini toparlasınlar, o gərginlikdən çıxsınlar. Mənə yaşlı professorlar zəng eləmişdi bu günlərdə bu zəlzələ ilə bağlı.
bağlı və bəziləri mən Neft Akademiyasında təhsil alanda dərs deyiblər müəllimlərim. Onlar məndən soruşurlar ki, siz özünüz necə özünüzü toparlaya bilirsiniz? Çünki bu fəlakətin ilk xəbərini də siz bildiniz, ilk açıqlamaları da sizdən gəldi. Məncə sizdən, məsələn, bu bizim digər qonağımız olan Misalə xanım kimi çox soyuq qalmışsınız. Çünki ikinizin də simasında əslində o var. O biz qadın dediyimiz həmişə deyirdi, biraz zərifliyimiz olur, zəifliyimiz olur. Amma maşallah ikiniz də çox soyuq qalmışsınız. Biz işimizi təmsil edirik hər şeydən öncə. Yəni, burada bilirsiniz mi necədir? Şəxsi məsələ ən sonda gəlir. Amma biz, yenə də deyirəm, mənim həmkarım, həm də biz adaşıq Misalə xanımla. Biz ikimiz də dövlət qurumunun təmsilçisi ifə, belə deyək, biz bütün o qurumda görülən işləri cəmiyyətə mesaj olaraq çatdırırıq, yəni siması olaraq çatdırırıq ki, bu işlər belədir və yenə də deyirəm, insanlarımızın qarşısına biz özümüz toparlanmış halda çıxmalıyıq ki, insanlarımız bizim danışığımızda da, özümüzə də baxanda inansınlar, əmin olsunlar, öz işlərini rahat görsünlər. Yəni, o qorxular bir növ geçsin, o psixoloji təsirlər bir növ geçsin, o təlaşla yaşamasınlar, gecə paltarında yatdım deməsinlər. Yəni, hamı sakit olsun, rahat olsun, həyat öz axarınla davam edir, yəni, seysmoloqlar işləyir, təhlükə olursa biz onu görərik və dövlət Dövlətimiz var, dövlətimizin rəhbərliyi var. Yeri gəlmişkən, mən sizə deyim ki, Azərbaycanda seysmoloji mərkəzin bu qədər inkişaf eləməsi bizim Ulu Öndərin adından bağlıdır. 2000-ci ildə Bakı zəlzələsindən sonra, baxmayaraq ki, onda bizim dövlətimizin maliyyə ehtiyatları indiki qədər deyildi. Amma Ulu Öndər göstəriş vermişdi ki, dünyada ən axırıncı model, avadanlıqlar nədirsə, o Azərbaycana gətirilsin. Daha sonra cənab prezident bizə dəstək verdi. Bugün bizim Azərbaycan ərazisində 84 seysmik stansiyamız fəaliyyət göstərir. O cihazlar çox bahalı cihazlardır. Və sizə deyim ki, post-sovet ölkələrinin heç birində yoxdur. Var bir-iki ölkədə az sayda, amma bu dərəcədə yoxdur. Yəni ki, Amerika, Yaponiya, onlar özləri bizlə əməkdaşlıq eləmək istəyir. Yəni, mən bu təvazükarlıqdan kənar olmaq kimi anlamasınlar. Böyük Britaniyanın Oxford Universiteti, Cambridge Universiteti. Onlar bizlə əməkdaşlıq edirlər və təklif onlar tərəfdən gəlib. Təbii ki, bizim də əməkdaşlığa müraciət elədiyimiz qurumlar, təşkilatlar var. Amma bu sistemi bizə dövlətimiz qurub və biz dövlətin qarşısında, xalqın qarşısında, cənab prezidentin qarşısında öz məsuliyyətimizi dərk edirik və çalışırıq ki, işlərimizi o səviyyədə quraq ki, yəni Azərbaycan bugün seysmoloji sahədə, dünya ölkələrinin sıralamasında, bunu mən demirəm, Beynəlxalq Seysmoloji Təşkilatın rəhbəri demişdi ki, 5-ci yerdədir. Hansı ki, bir çox inkişaf eləmiş ölkələr var ki, sırada adları yoxdur. Birləşmiş Ərəb Əmirliklərində bugün Dubai dünyanın inkişaf eləmiş yeri sayılır. Amma Dubai-də seysmik stansiyaları bizim əməkdaşlar qurub. Özbəkistanda bizim əməkdaşlar qurub. Sadəcə olaraq, bilirsinizmi, biz bu təbliğatda biraz o özünü reklama heç vaxt getmirik. Çünki bu elmi bir sahədir. Yox, bu biliklər əslində indi bizi daha da güvəncimizə artırır. Amma əsas işin nəticəsidir. İşin nəticəsi ortaya qoyulanda zaten hər kəsə aydın olur ki, bu iş necə görülür, nəticəsindən hər şey, nəticədən hər şey bilinir. Və yenə də deyirəm, biz elmi istehsalat təşkilatıq. İstehsalat tərəfimiz də var, elmi tərəfimiz də var. Və nəyi danışırıqsa, mütləq onun arxasında bir elmi əsaslandırma var. Yəni, elmi əsaslandırma olmadan çıxıb nəyisə demək, nəyisə danışmaq olmaz. Yəni, orada peşəkar alimlər var, peşəkar komanda var. Yəni, 24 saat bizdə monitoring mərkəzi işləyir, seysmik siqnallar hamısı stansiyalardan daxil olur və hər təkan ayrı-ayrılıqda emal olunur. Emal proqramı, bir proqramın içində 76 əməliyyat var. Siz təsəvvür edin ki, burada necə gərgin iş gedir və hansısa bir xırda təkan olur, hiss olunmayan. Elə bu yaxınlarda Xəzər dənizində olmuşdu. Amma o bütün siqnallar, gələn məlumatlar götürülür, bir-bir emal olunur. Və hər kəs orada üç cümlə oxuyur ki, tutaq ki, Xəzər dənizində zəlzələ olub, maqnitudası dərinliyi. O nəticəyə gəlmək böyük bir əməkdən keçir. Yəni, onun böyük bir kollektivin əməyindən keçir gəlir. Təbii ki, dəqiq məlumat vermək üçün və insanları qorxutmamaq üçün. Yaxşı, bu dediyiniz avtoşoklar hələ bir neçə müddət davam edəcək Türkiyədə?
Türkiye'de aftershocklar hal-hazırda gedir. Yani çünkü her gün bir zelzelə qeydə alınır orada. Zelzelə departamenti, hansı ki biz onlarla çoxdan əməkdaşlıq eləyirik, yəni uzun illərə söykənir. AFAD özü də verir bu aftershockları. Bizim seismi stansiyalarımız tərəfindən də yazılır. Nəzərə almaq lazımdır ki, burada iki dənə böyük zelzelə baş verib, iki dağıcı zelzelə baş verib. Birinci zelzelə 7.8 olan və sonradan olan zelzelə. Yəni bunların hər ikisi ayrı-ayrı da güclü zəlzələlər olduğuna görə təbii ki orada o ocağın sönmə mexanizmi var. O proses getməlidir. O proses ta o zamana qədər gedəcək ki, həmin yerdə aktivlik səngisin, enerji tamamilə boşalmış olsun və ondan sonra yavaş-yavaş ocaq sakitləşmə dövrünə gedəcək. Bu bir ildə çəkə bilər. 2 ildə çəkə bilər, yəni 5 ayda çəkə bilər, 10 ayda. Yəni ocaq yerin çox dərin qatılarında olduğuna görə və orada gedən proses, yəni, o sönmə prosesi sırf olacaq? Təbii getdiyinə görə heç bir texnologiyanın əsasında demək olmaz ki, aftershocklar getdi, tutaq ki, bir aydan sonra sönəcək, yox, bunu heç kəs deyə bilməz, heç bir alim deyə bilməz. Yəni, heç bir texnologiyada... Amma onu, bal olaraq, yəqin ki, stabil bir bal da olacaq. Mən baxdım son aftershocklara, zəlzələdən sonraki ilk günlərdə orada hiss olunanlar var idi, magnitudası 4-dən yuxarı olanlar da çox idi. Haradasa 300-ə yaxın 4-dən yuxarı qeydə alınmışdı. İndi son günlərdə düzdür, müəyyən hiss olunanlar olur, bir dənə, iki dənə, dünən də olmuşdu, dünən axşam da olmuşdu. Bəli, dünən də olmuşdu. Amma əsasən kiçik, belə deyək, güclülərdir. 2.1 var, hansı ki o hiss olunan deyil, 2 var, 1.9 var, yəni aşağıda. Amma yenə dedim, xırda təkanlar, o halar hələ gedəcək. Aftershocklar hələ gedəcək və həmin ocaq tam sakitləşəndən sonra həmin yer fon səviyyəsinə gəlib düşəcək. Yaxşı, onların öz seismologları yəqin ki, xalqa yəni müraciət edərək onları sakitləşdirməyə çalışacaq. Çünki düşünürəm, belə böyük bir faciədən sonra orada hiss olunan hər hansı bir təkan belə, yəni insanların ürəyinin partlamağına gətirə çıxardır da axırda. Mən deyim sizə, Zümrüt xanım, AFAD ümumiyyətlə özü böyük bir qurumdur. Daxili İşlər Nazirinin tərkibindədir Türkiyədə. Təbii fəlakət və fövqəladə halların idarə edilməsi agentliyi. Bizim Fövqəladə Hallar Nazirliyindən də onlar geniş əməkdaşlıq edirlər. Və onların zəlzələ departamenti var. Onun özü də böyük bir qurumdur. Biz onlarla əməkdaşlıq edirik. Və onlarda müntəzəm olaraq məlumatlar verilir. Onlar hətta xırda təkanları belə ictimaiyyətə məlumat verirlər. Çünki əlbəttə ki, vətəndaşların məlumatlandırılması bu vacib məsələdən biridir. Bəli. Gördüyün iş nədirsə, onun cəmiyyətə çatdırılması ondan əlləliyədir. Yəni, o işi düzgün çatdırarsan, insanlar düzgün məlumat ala bilər. Düzgün çatdırılmazsa, təbii ki, orada bir xaotiklik, bir vəziyyət yaranacaq. Yeri gəlmişkən deyim ki, elə biz bu zəlzələ ərəfəsində AFAD-ın rəhbərliyinin Azərbaycana səfəri gözlənilirdi. Sadəcə orada bir sənət məsələsinə görə təxirə salındı və bu zəlzələ baş verdi. Bu il Şuşada biz seismi stansiya açacağıq. Həmin stansiya Türkiyənin Azərbaycana hədiyyəsidir, quyudu bir stansiya. O bizim qardaşlığımızın bir simvolu olacaq. Artıq o yer seçilib, Türkiyədən gəlibdir, AFAD-ın nümayəndələri bizim əməkdaşlarla getdilər, Daşaltı kəndinin yaxınlığındadır. Yəni, Qarabağda ilk stansiyanı Türkiyə hədiyyə edib və açılış Qarabağda, yəni bizim 10 stansiya açmaq niyyətimiz var, plana salınıb və ilk stansiya Şuşada açılır və bu Türkiyənin hədiyyəsidir. Yəni, o bayaqçı qardaşlıq məsələsinə dönmək istəyirəm ki, qardaşın qardaşa borcu olmaz. Qardaş qardaşa elədiyini, yəni ki, bu adi qarşılanmalıdır. Bu mənim qardaşım, mən bunu eləyirəm. Bəli, vəzifə borcu deyil bu. Bəli, yəni. Bu, bir ailə üzvünün bir-birinə təmənnasız etdiyi yaxşılıqlardır, dəstəkdir və müharibə dövründə də təbii ki, onların da dəstəyi danılmazdır. Əsl qardaşlığımızı biz daha çox o dövrdən hiss etdik. Şuşa bəyannaməsi oldu. Cənab Prezident və Türkiyə Cümhuriyyətinin Prezidenti, hörmətli Erdoğan bir yerdə bəyannaməni imzaladılar. Hansı ki, bu Türkiyə-Azərbaycan artıq belə deyək, müttəfiqliyinlə yüksək mərhələsi idi. Yəni, ona görə də biz də elə, biz onsuz da əməkdaşlıq eləyirik, məlumat mübadiləsi gedir, onların nümayəndələri bizdə gəlirlər, müəyyən treyniklər keçirlər, bizim əməkdaşlar orada olur. Yəni, ünsiyyətiniz güclüdür. Amma ilk stansiya Qarabağda məhz Türkiyənin hədiyyəsi və o bizim belə deyək də,
İki kardeş ölkənin simvolu olacak. Simvol olacak. Bəli. İnşallah tezliklə Allah bizə o günü də göstərsin. İnşallah. Və sonda bir daha qeyd etmək istəyirəm. Bax, bu həftənin nəticəsi olaraq çox xahiş edirəm. Məktəblərdə, təhsil mərkəzlərində, hətta uşaq bağçalarında belə zəlzələ haqqında nə lazımdırsa, kaş ki müəllimlərimiz onları danışsınlar, ətraflı bildirsinlər. Uşaqlarımız, gənclərimiz bu barədə biraz bilgi sahibi olsunlar. Mən özüm bilmədiklərimi öyrəndim bu həftə sizdən. Çox təşəkkür edirəm. Buyurun Sarı xanım. Mən yerə gəlmişkən fürsətdən istifadə edib sizin diqqət yönəltdiyiniz məsələyə haqqında danışmaq istəyirəm. Yəni əhalinin maariflənməsi haqqında. Bəli. Ümumiyyətlə indi Salih xanım seismoloji xidmətin imkanlarından danışır. Mən də istərdim bir iki kəlmə deyim ki, Fövqəladə Hallar Nazirliyinin ümumiyyətlə Azərbaycanın bütün əraziləri Fövqəladə Hallar Nazirliyinin müşahidəsi altındadır və 24 saat hər bir dəqiqə, hər an bütün Respublikanın ərazisi Fövqəladə Hallar Nazirliyinin müşahidəsi altındadır və baş vermiş istənilən Fövqəladə Hallarla bağlı Fövqəladə Hallar Nazirliyi tərəfindən müvafiq tədbirlər görülür və bunun üçün Nazirliyin bütün texniki, maddi təchizatı da var. Bəli. Yəni, Fövqəladə Hallar idarə edilməsi üçün bugün əlbəttə Azərbaycan Respublikasının prezidentinin dəstəyi ilə onun birbaşa himayəsi altında bütün işlər görülür və bütün imkanlar var. Amma bir məsələni qeyd etmək lazımdır ki, əgər əhali özü maariflənmiş olmasa, inanın ki, bu işlərin səmərəsi də bizim istədiyimiz səviyyədə olmur. Əlbəttə ki. Bunun üçün də Fövqəladə Hallar Nazirliyi öz fəaliyyət istiqamətlərinin uyğun olaraq, mütəmadi olaraq əhali arasında fövqəladə hallarla bağlı davranış qaydaları haqqında maarifləndirmə tədbirləri keçirir. Yəni təhsil müəssisələrində, tibb müəssisələrində, insanların kütləvi toplaşdığı yerlərdə. Bəli, mən bu bukletləri yer gəlmişkən deyim ki, məktəbə göndərəcəm. Biz məktəblərdə üzr istəyirəm. Mən həmkarımın da sözünü kəsdim, üzr istəyirəm. Zümrüd xanım, biz Ulu Öndərin 93-cü il dönümündən başlayaraq məktəblərdə maarifləndirmə tədbirləri keçiririk və bu bukletlər də həmin dövrdən hazırlanıb, təbii ki, hər il təzələnir və orta məktəblərdə, hətta rayon məktəblərində, Ucqar rayon məktəblərində də bu keçirilir. Ahıllar evində hansı ki yaşlı insanlar daha çox qorxurlar, daha çox yəni diqqət ayıracaq. Təbii ki, Fövqəladə Hallar Nazirliyi də keçirir, biz də keçiririk, amma həmkarımın da dediyi kimi insanlarımız da biraz özləri bu istiqamətdə biraz daha məsuliyyətli olaq. Özümüz öz canımıza məsuliyyətli olaq və heç bir şeydən də qorxmayaq, çəkinməyək, qulaqdan dolma xəbərlərə inanmayaq. Çünki bugün Azərbaycanda işinin peşəkarı, bax belə insanlar var. Var olasınız. Mən çox sevindim sizi tanımağıma. Mizalliyə təşəkkürümü bildirirəm geyimə görə. Var olun, çox sağ olun. İnşallah bu həftəni sağ-salamat başa vurduq. Allah hər kəsin ürəyinə görə versin. Sevin bir-birinizi, qoruyun bir-birinizi. Həftənin bazar ertəsi yenə görüşəcəyik. Hələlik.